7 ev sinifi ilə sual qatarımızı davam edirik. Birbaşa sual qatarı ilə dərsimizin ümumiləşdirici hissəsinə keçmiş oluruq. Başladım. Epstein nədir? Bilmirəm. Basit bir nəticəsi olacaq. Düzdür. Keçin arkaya. Akanqaquanın hündürlüyü. 6960. Doğrudur. Keç arkaya. Yerdən böyle şeylik kuşaqlar aslında. 2 dənə də seismik quşaq var idi. Yer kürəsinin 2 seismik quşağı var idi. Hansı vardı? Sakit Özcan oldu. Boksiyonu aktiv olayı kanalda. Əyləş. Magma yer səthi. Çıxandı necə adlanır? Magma yer səthini çıxandı necə adlanır? Kamerla. Yox. Magma yer səthini çıxandı. Tut. Lava adlanır. Əyləş. Tut. Azərbaycan sahəsi Bırak. Bırak. 86 dənə. Dünyanın en gündür aktiviteleri aslında. Düzdür. İləri yaxın. Keç arkaya. Tsunami nədir? Mənim suların yer səthinə ələ keçirməsidir. Yox. Tsunami nədir? Müəllimə deyirəm, tsunami mənim elə bir şey, mən suların yer səthi... Mən deyim. Bir dəqiqə mən müəyyən suların çayların dənizlərin daşması. Yox. Okean Ben dibində olan zəlzələ tsunamiləri verir. Yəni okean dibində olan zəlzələ nəticəsində yaranan dalğaya. Aşınma nədir? Aşınma nədir? Keçərik. Koşulların bölündüğüm bir parçalar ne adlanır? Pancaya kanalı. Yox. Təsvirin bölündüyü iri parçalar necə adlanır? Yox. Təsvir tabaları. Əyləş. Yox. Elbrus'un hündürlüyü. Əyləş. Buyur. İstasyon tərkibində hansı mineral su ilə oxşayan mənim sira? Yox, dünyada hansı mineral suyu ilə eyni idi deyilik. Kəlbəcərdəki içdə su dünyadakı hansı mineral suya bənzəyirdi? Deyil Eyni idi. Mən badam. Deyil. Karlo Vivaldi çox Şokiyadakı. Cənubi Amerikanın ən hündür zirvəsinin adı nədir? Deməli, Akanqaquan zirvəsi. İlk nədir? Şucu lazım. Düzdür. Xəzər dənizində qədər altı vulkanı var. 140'dan sonra. Düzdür. Yaşına görə dağlar neçə yerə bölünür və hansılardır? Mənim alça, Yaşına bilmədim təbii. Əyləş. Yer kürəsi üstü sayısında pancaya. Yox, sus arsa. Su sahəsi təqribən neçə kilometr kvadratdır? 361 milyon. Düzdür. Asal gölünün dərinliği nə qədər? Mənfi 155 metre. Doğru. Üst qadağlar birləşək və dağsız. Düzdür. Şimali Amerikanın hündür zirvəsi nədir? Denil. Dinayı. Denayı. Quru sahəsi təqribən neçə milyon kilometrdir? 149. Düzdür. Yerin daxilində neçə əsas təbəqə var? 2. Yox. Bölüm daxilində hansı qatlardır? Quantia. Mantia. Və Və Dekasa. düzdür. Suyun daxilində az dağlar yaranır. Düzdür. Göl gölü neçə metr hündürlükdə yer? 1550 Düzdür. Səth dağlar nə edir? Səth dalğaları nəyə gedir?
Azərbaycanda hansı ölkələrin buradan həmsərhəddir? Rusiya, Ermənistan, Türkiyə, İran, Gürcüstan. Antarktidanın sahəsi neçə milyon kvadrat metrdir? 14,2. Düzdür. Endogen qüvvə nə deyilir? Daxili proses. Düzdür. Daxili qüvvələr yəni. Düzənliklər hündürlüyünə görə neçə yerə bölünür və hansılardır? 3 yerə bölünür. Ovalı, yüksəklik, yayılmış. Doğrudur. Orta dağlar neçə metrdir? 1 metrdən 2 bilirsiniz. Doğrudur. İki uşaq arasında yarış gedir. Düzənliklər mərkəzinə görə neçə yerə bölünür və hansılardır? 2 yerə bölünür. Akkumulasiya, depressiya. Məğlub olmaq istəyən yoxdur deyəsən. İndi dağlar neçə metrdir? 2500 metrdən çox. Düzdür. Göl bircə hansı göldə yəni? Ceyran göl, Ördək göl, Zəli göl, Ağgöl, Qaragöl, Şamlı göl. Aferin. Avropa, Asiya və həmçinin Avropa qitəsinin adları Düzdür. Delimtasiya nədir? Süxurların bir yerə toplanması və onların daşınaraq hamarlanmasıdır. Düzdür. Endogen relyef nə deyilir? Endogen prosesin nəticəsində endogen relyef olması. Doğrudur. Aferin uşaqlar. Afrikanın ən hündür zirvəsi nədir? Kilimanjaro. Hündürlüyü nə qədərdir? 5895. Aferin. Göl qəzəzəsindən zaman mənə neçə bal gücündə olur? 1139-cu ildə 7,7 bal gücündə. Singapurun paytaxtı Singapur. Doğrudur. Afrikada ən alçaq yer haradır? Assal gölü, -155 metr. Düzdür. Afrikanın şarq dağları harada daha çox yayılıb? Çad göl ətrafında. Yəni Afrikanın hansı hissəsində? İstiqamət olaraq hansı hissəsində? Mən çad yazmışdım. Şimal, Çad gölü şimalındadır. Tamam. Dolayısıyla düz götürülür. Yer qabığında hansı qatlar var? Qranit, çökbə, bazalt. Düzdür. 3 dənədir. Buranı çəkmə qoyur. Nisbi hündürlük nədir? Bir səthin yandakı sətlərə nisbətən hündür olmalıdır. Düzdür. Endogen, eksogen qüvvə nə deyilir? Xarici proses. Düzdür. Hansı proseslərə xarici proseslər deyirik? Mən günə Günə- yağış, dolu. Düzdür. Kilimanjaro'nun hündürlüyü neçə metrdir? 5895. Mongolların hündürlüyü nə qədərdir? 4820 metr. Bəli, sonuncu artıq cavab veririk. Düzənliklərin xarici prosesləri nələr aiddir? Eroziya, akkumulyasiya, delimtasiya, aşınma prosesi. Aferin oğlum. Mən belə görürəm ki, heç kim təslim olmayacaq. İkiniz də çox güclü hazırlaşmışsınız. Aferin sizə uşaqlar.